Rusiyadan sülhə. Ukrayna prezidenti Volodimir Zelenski müharibənin başa çatmasına şərtini açıqlayıb. Prezident bu barədə Avropa Şurası Parlament Assambleyasının sessiyasında onlayn çıxışı zamanı bildirib. Zelenski Ukrayna səmasının Rusiya ordusunun raket terrorundan qorunmasının müharibənin yaxın gələcəkdə bitməsi üçün fundamental addım olacağını vurğulayıb. Ukrayna lideri əlavə edib ki, hazırda dünyada hava hücumundan müdafiə sistemlərinin güclü istehsalçısı olan cəmi 5 ölkə var. Qeyd edək, oktyobrun 12 NATO müdafiə nazirlərinin Belçikanın paytaxtı Brüsseldə keçirilən iclasında Ukraynaya hava hücumlarından müdafiə sistemlərinin daha çox çatdırılması barədə razılıq əldə olunub.